Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsində 2 nömrəli məktəbin yanında kreditlə mənzilimiz satışa çıxmışdı. Mənzilin xarici görünüşüdür. Şərtlər qeyd olunacaq. Mənzilimiz 2 mərtəbə 4 otaqdır. Burada belə bir su çənimiz, kolonlar, monolit tikili. Bura qaraj hissəsidir. Yay mətbəxi kimi də istifadə eləmək olar. Bomba aparatımız. Mənzilimiz Masazır qəsəbəsi 2 nömrəli məktəbin yaxınlığında yerləşir. Monolit tikilidir, 4 otaqdan ibarətdir. Mənzilin daxili ilə sizlərə tanış edim. Mənzilin xoludur, belə bir geniş xolumuz var. Birinci, ikinci mərtəbə, mərtəbələr arası da monolitdir. Sənədlər qaydasındadır. Döşəmə istipoldur. Otaqlarda radiatordur. Mənzilimizin belə bir geniş zalı var. Kreditlə satılır, şərtlər deyiləcək. Mənzilimizin mətbəxi. Birinci mərtəbədəki sanitar qovşaq. Hər mərtəbədə sanitar qovşaq var. Sanitar qovşağı da genişdir. İkinci mərtəbədə 3 yataq otağı, 2 eyvan, 1 sanitar qovşaqdır. Burada yenə də sanitar qovşaqdır, sklad kimi istifadə olunur. Xatırladım ki, mənzilimiz əşyalı satılır. Mənzilin nəqd qiyməti 95 min manat, kreditlə 115 min manat, 50 min ilkin ödəniş, yerdə qalan məbləğ 40 aya ödənməlidir. Böyük yataq otağıdır. Yataq otağının qarşısında eyvan var. Mənzilimiz ilkin ödəniş 50 min manat. Ümumi qiyməti 115 min. 115-dən 50-ni çıxırıq, 65 min manat 40 aya ödənməlidir. Mənzilin növbəti yataq otağı. Burada da eyvan var. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.